Ermənistanın xarici və daxili siyasətini həm terrorçuluq, həm də işğalçılıq təşkil edir. Bunu millət vəkili Arzu Nağıyev Ermənistanın 3-cü prezidenti Serj Sarkisyanın Arm News telekanalına müsahibəsində müharibə dövründə Ermənistan hərbi qüvvələrinin Gəncədə mülki yaşayış məntəqələrini qəsdən hədəfə aldıqlarını açıq şəkildə etiraf etməsinə münasibət bildirərkən millət vəkilinin sözlərinə görə Ermənistan tərəfi bu günə qədər münaqişə barədə saxta xəbərlər yaymaqla faktları üzərindən atmağa çalışsa da eks-prezident bunları etiraf etməklə lazım olan ünvanlara mesaj göndərib. Ciddi məsələyə toxunur ki, ümumiyyətlə dinç əhalini vurmaq üçün istifadə olunan raketlərin atılmasına iki nəfər icazə verə bilər. Bir Tonayan, bir də Paşinyan. Bunu da dırnaqarası o qəsdən deyir ki, yəni bunun birbaşa cavabdehləri filan kəslərdir. Lakin biz bundan düz istifadə eləmişik və lazım olsaydı bir də istifadə edərik. Yəni bu ikibaşlı oyun deməkdir. Bu da özünü dırnaqarası liderə çevirmək üçün atılan addımlardır. Xocalı faciəsindən sonra azərbaycanlılar elə bilirdilər ki, artıq onlara qarşı silah istifadə olunmayacaq. İddiasında bulunan Serj Sarkisyan bu sözləri deməklə həm də özünün cinayətkar olduğunu etiraf etdi. Onun 2-ci Qarabağ müharibəsi zamanı Ermənistan tərəfinin İskəndər əməliyyat taktiki ballistik raket sistemindən istifadə etməsi məsələsinə toxunması və bu silahdan müharibənin son dövründə Şuşa istiqamətində istifadə edildiyini deməsi də təsadüfü hal deyil. Birincisi, bu bir mesaj idi ki, biz Rusiya silahlarından istifadə edirik. İkincisi, baxmayaraq ki, biz istifadə etdik, lakin hədəfi vura bilmədik. Üçüncü məsələ də ondan ibarətdir ki, bu bir daha bəyan edir ki, biz istəsəydik bir sıra obyektləri də vura bilərdik, lakin buna nail olmadıq. Düşünürəm ki, Sarkisyanı danışmağa vadar edən bir sıra amillər var. Birincisi, lidersizlik. Bildiyiniz kimi, 44 günlük müharibədən sonra orada siyasi məsələlər, iqtisadi məsələlər, hərbi məsələlər çox gərgin bir vəziyyətdədir. Bu, özünü lider kimi təqdim etsə də, nə Rusiya, nə Qərb, onların o faşist xislətinə görə bunu qəbul edə bilməz. 3 il müddətində ev dustaqlığı vəziyyətindən sonra Serj Sarkisyanın siyasi qalmaqallara səbəb olan açıqlamaları ilə gündəmə gəlməsi revanş hisslərlə yaşadığını sübut edir. Maraqlıdır, hansı ordu ilə? İqtisadi çətinliklər içində üzən bir ölkənin keçmiş liderinin vaxtı ilə qurduğu ordu da cəmiyyət də çoxdan məğlubiyyətə uğrayıb. Sizi biz məğlub eləmişik. Paşinyan heç kimdir. Sizi, Kaçeryan və Sarkisyan, Azərbaycan xalqının cəlladları, Xocalı cəlladları, sizi biz məğlub eləmişik. Sizin ordunuzu məhv eləmişik. Xocalı hadisəsindən üzübəri törətdiyi əmələ görə beynəlxalq məhkəmələr qarşısında cavab verməli olan Sarkisyanın bu açıqlaması daha çox revanş qüvvələrə dəstək verməyə hesablanıb. Halbuki indi özünü cəmiyyətə qəhrəman kimi sırmağa çalışan Sarkisyan hakimiyyəti dövründə uğursuz siyasətçi kimi yadda qalıb.